Aa, ben de jeton, iki tane jeton tuttum herhalde. İlgiman çok sağ olun. Bir söz sormuşum. Buyurun. Sen maçını bu piste Miren bizim nolar ben maçlarımı satınca istedim. Bir de leasingde de 5 milyon. Bak size bu kadar xeyir veririm. 4 ayını ödəmiş həm. Bu da 50'yir. 560 manatdan 4 ay nə qədər eləyir. Elə bil ki 2000 nə qədər nəsə. Bəli, demə olsun. 2240 manat. Evet. Bu qədər pul qabağasız da. Mən ödəmişəm də bunu da. İndi sabah 4-cü ayını ödəyirəm də inşallah. 5000 verib maşını götürəsiniz. Sonra başlayasınız leasingi davam edəsiniz 4 ayından sonraki ayların. Xeyri var da sizə. Mən elə interesdirəm. Yox Nurlan, sən nə qədər savadsızsan Nurlan. 4 ay. 4 ay elə etmir. Çox savadsızsan. Necə olur ki 560 manatdan 4 ay zaten 500'leri hesablayanda 2000 manat pul çıxır ortaya. Savadsızsan. Özünüm savadsızsan. Nə maşındır. Sonra da 60'lara hesab 240 manatda. Nissan Note. Rus kız maşındır. Alın sevgini sürsün be iş. Ne alırsın? El interesiram qara. Sen temanı tutmadın. Gözürün tem. Baxım görürüm indi özünü haqlı çıxartmak için. 1840'ını. Tem azad yoxdur. Delva gibi neyse sen benden bana neye göre. Fatime xanım hicablı idi. İndi hicablı Göygöz xanım. Yaxşı görev vurmuşdum səni. Hə, sən slime-san. Yapışdın yerə, fıçıq sonra qalxdın dedin ki, yaxşıyam, görürsən sürgü atmaya. Niyə mənə bığa atırsınız? Niyə? Mən lazerə boşu-boşuna bir para veriyorum. Sən nə şey edirsən? Çok çirkin oldum. Kol boyları oxşuyorum. İnsta adı necə razı, necədir, razı qalmışsınız? İnsta adı necədir, razı qalmışsınız? Çok razıyam. Instagram adı Fatime Murad. Yok, adı soyadını değiş. Fatime Kosmetolog Fatime yazın çıkacak. Göygöz Hanım. Göygöz dedi ben mayıp gülümürüm. Zaten forma gel, dırnağın üstünde olanlar 2 haftaya temizlenmeli. İstir uzansın, istir uzanmasın. Materiallar dırnakta çok kalmamalıdır. Ve bir materialın senin dırnağına çok kalıp uzandı uzandı deyirsən. Elə bir senin keyfiyyətlidir. Onun keyfiyyətinin hiçbir əlaqəsi yoktur. Kardeşleriz. Gülü yarışım var ayın 5'i. Ne yarışı? Pomada adı nömrəsi. Mən de onun pomada yoktu. Bu da onun öz rəng tonudur. Maşallah yığıb üstünü sürü. 3 nəfər mənə oynatıb birdən beri. Bir dənə xaladı, 2 dənə dayı. Yoxsa mən səndən tanış ola bilmirəm. Gidib başı bu. Gecəniz xeyir. Yandırmasın bunu. Sən niyə dırnağın hamısını çıxardıb qoyursan ortada? Ola bilsin siz aparatla yaxşı işləmirsiniz deyə öz dırnağınızı incidirsiniz. Dırnağın üstündə biraz saxlamalısınız ama çok az. Material saxlamalısınız çok az ama. Ünvan masalı sen ne kadar güzel. Çok sağ ol, güzel gün olsun. Raket istirham. Raketi ne inirsen? Deyiləm canım. Onda şeydir, aparatın başlığın birinci düzgün al, sonra şeylə. Məsələn, çünki qara başlığı, göy başlığını, qırmızı başlığını yavaş yavaş işləyə bilərsən. Bir də ki, bütün bax hamısını təmizləmə də, biraz qalsın dırnağın üstündə, çox az geri qalsın. Yəni, bir də aparat çalış, belə salıb çıxartma, salıb çıxartma, sənin dırnağın hamısını məhv eləyəm. Gördüm ki, incidir, bir iki çox möhkəm işləyirsən. Neyliyim, korreksiya? Neyim korreksiya xanım, mən istəyirəm ki sən mənim dırnaqlarımı bir-bir çıxarasan kəlbətinlə. Mən sən üçün mazaxist adam, məndən nə istəyirsən, mən niyə cinayətə sürükləyirsən sən məni? Sonra eləyim, sonra mənə oradan verəsən ki, aparsınlar, döyüsünlər padvalda. Nə bilir, kəlbətinlə.
Başka yollarını taparak Naruto. Esas kelbesin o nasıl olabilir Naruto? Ne bileyim. Ne mi görmüşsün dirmeye tırnaklarımı çıkart falan. Ben herçen... Aa uşak bak herçen videosu çekmişim. Paylaştım. Herçen tapmıştım yolda. Ayta çoğu sağ çoğu sağ. Herçen ölüm tullandım bir tane kışkırdım. Bir tane yolunsa kışkırdım. Yaxşı keskim yok idi. Sonra bugün kirpini dağıza kasırdım. Yolda ne görürüm? O kasır mende kasırım. Maşı sağlar. O kasır mende kasırım. Kim evine tesis attı? Hırdağında işte hayır bu bayağı kirpi tuttum. Ben öyle bildim kirpiğimi vurmuş ha. İndi çiftleşmişim maşından, eve de az kalmışım. Düştüm maşından ki, baktım kirpiğim vurmuş, baktım kirpi kasır. Öyle bildim ki yolda su kibar, öyle bildim kan falan. Beş sene beş çoğsa. Kasırım bir de bakırım bir daha kırmızı maşın saplayayım. Ben ne kaba kasır kirpiğini daha azı. Derim kapırsan ağrı kız, veririm. Hanım ne olur mesela problem, derim kirpiğe bakırım. Derim gel verim apar eve. Derim arkadaş, bak ki uşağı zadı var. Bunun balaları var. Kirpini bırak koy yere gelsin evine de. Ben burası bakıram çözü. Diye git bakıram sen. Maşına kadar git buna kokma git. Niye kokma? Adam yiyen var yolda. Bir şey vurdu ne yazık. Ya danışma. Ben hiç hayvan vursam hiç vakti olur. Ben sürüp kaçmaram. Hiç vakti sürüp kaçmaram. İnsanlar vursam ben hiç kazanmıyorum. Sıraya koleksiye ede gelebilirim kırılar diye. Teyzen niye kırılır ki? Düzgün işlenirse niye kırılsın ki? Sen onda ustan yaxşı deyil. Gel məni vur. Alam. Seva, seva. Aydın. Ola tısbağa teması. Hə, baxmışam video. Nəsə, səhsə tabi edin burada. Sən, Nurla, sən heç vaxtda düzəməli şeylərə baxmışsın, heç vaxt. Sən məni nasıl aldı bir şeyə nə bax. Qadın alın, mən səni niyə vururum, öldürürüm. Fatimə xanım uşaqlar. Tırnafların qiyməti ayrı-ayrıdır. Mod verməyəm. Burada mən bütün izləyicilərim artıq moderatordur. Xeyirli uğurlu olsun. Əllərimizə sığırdıq. Ustam arzu. Tanımıram xanımı. Son zəngdə gördüm səni. Hansı sən zəngdə? Nə ki, vuruldum sənə. O bir profilə girəmirəm də. Ne oldu profilin yandı? Evdeydi siz ya salonda. Heyetimizi salon açmışam soyuqır. Mən inşallah ya rayonun özünü ya Bakı'da açacağım salon bu yaxınlarda. Heç qədirə hə oradaydı. Çocuğumun daha birinciydi şu an. Niyə gözəlsiz? Niyə gözəlsiz? Yəni bunu sual olaraq verirsən. Gözəl gördüyün üçün çox sağ ol. Mən bundan sonra canlanmamışdan əvvəl kosmetoloqu yazacağım oram. İş olub ki 200 manat verib 1 qram gelirlətdim. Gələk də. Yazarsınız əgər yaxın olsa gələrsiniz. Hansı rayondasınız? Nə oldu o video? Hansı video? Nasperdi mi? Nasperdən zəhləm gedirəcək. Heç getməyəm. Korreksiya elətdirmişəm. Dodaq iyrənc, bu serir, sən aldı, git, cüyüt də, sənin dodağın deyil ki, bu məndədir də. Bu dodağı mən daşırım, sən niyə ağırlığı düşürək, ay bala. Aleyküm, salam, ay, sələm, sələm, kiram, və aliyyatdan çıxırıyım. Seyyid, asadda belə elədiyim. O məni götürəb, mən gün TikTokda atmışdım da, hansı dodaq süpürdüm. Çox sağ olun, xanım. Prosto bilmem, mənim dodağım ətli dodaqdır deyə, ona görə 1 qramda qəşəng olur. Amma normalde 1 qramda herkes həcmin olmuyor, şəhərdə etmirsiniz. İndi şəhərdə etmirsiniz, yox, mən şəhərdə deyiləm. Çox sağ ol, bəli, var, valla qəşəngdir. Zaten səhifimə girəndə elə birinci görürsünüz ki, uşaqla video vardı. Yaxşı yamsın, cəhiz. Normalde 10 dəqiqə bu bitməliydi.
Aleykümselam. Çok sağ ol. Sen de deyə sevirəm. Sən baxımsız şey sanırsın. Oğlanlar gedirlər manikür elətdirirlər, dırnaq ətlərini təmizlətdirirlər. Baxımsız baxım dırnaq abi yeyib gəlir sanırsın ortalıqda. Ata bilərsən, nəyə ata bilirəm? VIP 500 çox sağ ol.